Azərbaycanda informasiya cəmiyyətinin dəqiq dəyərləndirilməsi, çevik idarə etmənin tətbiqi üçün dolğun statistik məlumatlara ehtiyac var. Məhz bu məlumatlar əsasında yeni sosial-iqtisadi kurs müəyyən olunur. Dövlət Statistika Komitəsi müxtəlif sahələrin informasiya təminatında olduqca aparıcı rol oynayır. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadənin sözlərinə görə, iri həcimli məlumatların rəsmi statistikada istifadəsinə görə hüquqi, texniki, metodoloji bir sıra addımlar atılmalıdır. Qurum tərəfindən hazırlanan Azərbaycanda informasiya cəmiyyəti, Azərbaycanda telekommunikasiya və poç, Azərbaycanda nəqliyyat statistik nümunələri böyük əhəmiyyət kəsb edib. Bu məlumatların həm də ingilis dilində olması sahəvi nailiyyətlərin beynəlxalq səviyyədə tanınmasına imkan yaradır.